Dəyərli dostlar, hörmətli izləyicilər, Saray qəsəbəsində posta çatmamış Bakı-Sumqayıt yolunun 300 metrliyində 3 nömrəli məktəbə çox yaxın bir məsafədə yerləşən belə bir 3 otaqlı kürsülü paket kupçalı dövlət ipotekasına yararlı həyət evi çəkib təqdim eləyirəm. Həyətin sahibi bu qaydadadır. Qarşıdakı ev də var, bu da var. Onu da sizlər üçün çəkib təqdim edəcəm. Qoşadaşla tikilib 40-ın 40-a təməl üzərində yuxarıdan da görürsüz 20-nin 40-a kəmər atılıb. Bir 3-4 maşınlıq həyətyanı sahəsi var. Qazı suyu işığı fasiləsizdir, mərkəzi kanalizasiya var. Ətraf tamamilə yaşayışlı hündür evlərdən ibarətdir. Bu hissədən zirzəmisinə keçid qoyulub, kombi aparatı burada quraşdırılacaq. Bu evin qiyməti 70 min manatdır. Qarşıdakı evin qiyməti isə 72 min manatdır. Onu da sizlərə çəkib göstərəcəm. Dəhliz sistemi istipoldur, dəyərli dostlar. Texnik səbəblərdən ötürü işıq qoşulu deyil, ancaq kifayət qədər işıqlı evdir. Mən sizə bu qaydada göstərəcəm. Dəhlizdir, sanuzeldir, mətbəxdir, istipoldur. Baxın, 2 ədəd otaq, yataq otaqları, sanuzel, qonaq otağı və solda mətbəx sahəsi. Ölçüləri çox əladır. Görürsünüz, kollektor sistem burada yığılıb. Bura evin mətbəx sahəsidir. Ünvanı bir daha qeyd edəcəm sizin üçün. Deməli, Bakıdan gələndə Saray postuna çatmamış, yoldan bir 300 metr içəridədir. Konkret 300 metr içəridədir yoldan bu növbəti yataq otağı. Otaqlarda artıq isidilmə radiator vasitəsilə təchiz olunur. Buradan dama çıxış qoyulub, görürsüz, hər pəncərənin qalınlığına fikir verirsiniz. Bura deməli ilk mərtəbənin, daha doğrusu evin sanuzeli 2-nin 2 ölçülərindədir hardasa. 2-nin 250 ölçüsündə təxminən. Bura isə evin zal hissəsidir. Zalda da isidilmə kombi aparatı radiator vasitəsilə təchiz olunacaq. Xətlərin hər biri çəkilib hazır vəziyyətdədir. Televiziya üçün yer, kondisioner üçün yer, hər biri hazır vəziyyətdədir. Bu evin qiyməti 70 min manatdır. Paket kupçalı dövlət ipotekasına yararlı evdir. Saray qəsəbəsində Bakı-Sumqayıt yolunun 300 metrliyində də sarayda ev axtaran müştərilər mütləq əlaqə saxlasın. Fasadına da işıqlandırmalar həyata keçirilib, spotlardan istifadə olunub, kondisioner xətti qeyd etdiyim kimi bütün deməli tikinti keyfiyyətlərinə riayət olunaraq inşa olunmuş bir evdir, dəyərli izləyicilər. Evin ilkin qiyməti 70 min manatdır. Və alıcılarla razılaşma mümkündür. Qeyd etdiyim kimi dəhliz sistemində istipoldur. Sarayda Bakı-Sumqayıt yoluna yaxın ev çox nadir hallarda olur bu ərazilərdə. Sizlər üçün çalışıb hər cür evlər çəkib təqdim edirik. Qapısının ağzına kimi də demək olar ki, asfaltlı bir 20 metrlik qruntovoy şebenli yol var. Hündür böyük evlərin, yüksək bahalı evlərin mövcud olduğu ərazidə, dəyərli izləyicilər. Bu bir fürsətdir. Fürsətdən istifadə eləyin. Satışda hər büdcəyə uyğun evlərimiz var. Kanalda bütün elanlar paylaşılır. Daxil olub digər elanlarla tanış ola bilərsiniz. Hər büdcəyə uyğun evlərimiz var. Əlaqə nömrəsi 077 744 36 33. Evimizə baxış keçirmək üçün mütləq məni yığın. Sağ olun, növbəti təqdimatlarda görüşərik hələlik.